Salam, hoş gördük sizleri. Mən sizə futzal haqqında bəzi bilgilər çatdıracağım sizi üçün. İlk növbədə isinmə hərəkətləri ilə başlayırıq. Neyin edirik? Birinci növbədə başlayırıq isinmə hərəkətini. Baştan başlayırıq. Başın dairəvi hərəkəti. Əks tərəfə. Çiyinlərin dairəvi hərəkəti. Əks tərəfə. Qolların dairəvi hərəkəti. Əks tərəfə. Əllər yanlara. Belin hərəkəti, dairəvi hərəkəti. Əks tərəfə. Keçdik ayaqların əsas hərəkətləri, ayaqların qızışdırıcı hərəkətləri. Ayaqları çiyin bərabərliyində açırıq. İsinmə hərəkətini bitirdik. İndi isə əsasən futzala aid olan topla hərəkətləri mən sizə izah edəcəm. Top futzalda bildiyiniz kimi böyük futboldan fərqli olaraq əsasən ayağın alt hissəsi ilə hərəkət olunur, idarə olunur toplar. Ona görə də ilk növbədə topu ayaq altı ilə tez idarə olunub və tez dönüb pas vermə hərəkətini göstərəcəm. Yəni, bu hərəkəti mən sizə bir də göstərirəm. Tez dönüb pas vermə. Yəni, bu birinci hərəkətimizdir. Futzalda ən önəmli məsələlərdən biri topa nəzarət eləmək etməkdir. Top həmişə sənin qarşında olmalıdır və topa gözünüzü baxaraq əsasən baş hissə yuxarıda olmalıdır ki, meydançanı tam şəkildə görə biləsən. Meydançanı tam şəkildə görə biləsən. Mən sizə yenə inşallah topun necə idarə olunması, texnikanı, aldadıcı hərəkətləri, bir-iki dənə aldadıcı hərəkət mən sizə göstərəcəm. Bir də sağa getdik. İndi sağı sola aparıq ayağımızın içi ilə. Yadınızda saxlayın, futbolda texnika top çiləməklə, ayağı top özündə saxlamaqla deyil. Nə qədər topdan tez topu bir kasaniya ya iki kasaniya ötürmələrlə icra eləsən, bu ən yaxşı texnikalardan biridir. İndi isə mən sizə başa salacağım pastan sonra hansı bir şəkildə açılmaları. İlk növbədə futzalda biz həmişə lojnə deyirik. Aldadıcı hərəkətlə açılmalar olur. Yəni, bu hərəkəti görsədib, elə bil ki, topu istəyirsən, amma əks tərəfə açılırsan. Bu futzalda önəmli məsələlərdən biridir. Lojna hərəkətlər. Yəni,
rəqibi aldadıcı hərəkət. Mənim qarşımda fərz eləyin ki, bir oyunçu var. Mən sizə başa salacağım hansı bir şəkildə pası verib və necə açılmaq. Və necə aldadıcı hərəkət görsədib, necə açılmaq. Açılanda da belə açılmırıq. Topum həmişə nəzarət olmalıdır ki, pas gedib çatdı oyuncuya. O belə bir şəkildə açılmalısan ki, topu görəsən. Gələn topu sən qəbul eləyə biləsən. Bu şəkildə pası verib, belə bir şəkildə getsən, sən bilməyəcəksən sənin oyuncu hansı bir hərəkətlər eləyir. Ona görə mən sizə başa salacağım ki, hansı bir şəkildə pası verib, necə açılmaq və düzgün qaydada topu qəbul eləmək. Fərz eləyək ki, mənim qarşımda bir oyuncu var, sən topla nəzarət eləyirsən. Pası verdin, hop, açıldın və qəbul elədin. Bir də yavaş bir şəkildə mən sizə görsədirəm, yavaş bir şəkildə. Yəni budur. Pas əsasən top qəbulunda, futzalda ayağın alt hissəsi ilə qəbul olunur. Amma böyük futbolda iç hissəsi ilə. Topun qəbulu da necə olmalıdır? Və bu şəkildə. Top fərq eləmir. İstənilən sürətdə gəlsə futzalda, topu ayağın altında, ən yaxşı saxlamaq üçün ayağın altıdır. Ayağını bu şəkildə qoyursan, və topu qəbul eləyirsən. Və bir də mən sizə göstərəcəm. Və bunu texnika ilə mən sizə göstərəcəm. Texnika ilə. Bu şəkildə. Bu şəkildə. Cürbəcür fintlər var, məsəl üçün, aldadıcı hərəkətlər var. Bu aldadıcı hərəkəti də eləyə bilərik. Bunu asla bir formada görsədəcəm, başa salıram sizə. Rəqib oyunçudur, çəkdin özvə topu, attın qırağa və sol ayağınla götürdün, təzdən öz istiqamətlə, təzdən öz qarşıva atırsan. Bu hərəkəti bir də görsədim mən sizə. Topu elə bil ki, rəqib oyunçu gəlir. Hop, bu şəkildə, bu şəkildə. Və ən yaxşı texnikanı artırmaq üçün nə qədər siz topla hərəkətlər eləsəz, top çiləmələrdir, topa birinci növbədə hissiyyatı artırmalısın. Hansı bir şəkildə? Ən yaxşı hərəkət top çiləməkdir. Mən sizə başa salım. Yəni, evdə çalışın, əgər evdə sizə balaca bir məsafədə siz topla oynamağı lazım deyil ki, divara vurasan, ora vurasan evdə. Evdə, ev şəraitində, ya həyat evi olanlarda, həyat evində top çiləmə ən yaxşı texnikanın artırmasıdır. Yəni, biz əsas işləri görsətdik isə, üç mərhələli hissələrdir. Qızışdırıcı, əsas hissə və tamamlayıcı. Tamamlayıcı hansıdır? Biz məşqin sonunda Bərpa məşqi veririk. Bərpa məşqi də əsasən dartınma, isinmə hərəkətləri iləndir. Dartınma. Yəni, əyağımızı açırıq. Yəni, sağ əllə sağ tərəfə əyilirik, çaxlayırıq. Əlimizin pəncə hissəsin, bilənk hissəsin qoyuruq yerə. Yəni, bir də sağ əli, bir balaca içəri. Sol əli içəri.
Və beləliklə də bizim məşqimiz sona bitdi. Az bir vaxtda mən sizə izah elədiyim fəndlər var idi, futzala aid məşqlər var idi, topun hansı bir istiqamətdə idarə olunması. Yəqin ki, siz bunlardan yararlana biləcəksiniz. Az bir şəkildə də olsa mən sizə məlumat çatdırdım və beləliklə sağ olun, evdə qalın, sağlam qalın, amma idmansız qalmayın.